Realdasız, sizə Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Zəngilandan xəbər veririk. Müzəffər Alibaş komandan və Rəşadətli Azərbaycan ordusunun gücü ilə 2020-ci il oktyabrın 20-sində Zəngilan Ermənistan silahlı qüvvələrinin işğalından azad olundu. Artıq bir ildir ki, Zəngilan öz azadlığına qovuşubdu. Bilirsiniz ki, uzun illər düşmən tapdağı altında qalıb bu ərazilər və 1993-cü il oktyabrın 29-unda işğal edilibdi. Bu müddət ərzində buranın əhalisi digərləri kimi müxtəlif yerlərdə məskunlaşıblar. Hətta onlar deməli İrandan keçməklə Azərbaycana gediblər. Çünki bilirsiniz ki, Zəngilan İranla sərhəd ərazidə yerləşir. Artıq o günlər tarixdə qaldı və bugün Zəngilanlar bir ildir ki, qələbə sevincini yaşayır. Zəngilan sakinlərindən biri elə bizimlədir. Beləliklə, jurnalist Ceyhun Musaoğlu bizimlədir. Xoş gördük, Ceyhun müəllim. Ceyhun müəllim, uzun illərdən sonra vətənə dönmək hansı hisslər ifadə edirsiniz? Mən yəqin ki, onun fikirlərimlə deyə bilməyəcəm, hansısa sözlərlə ifadə edə bilməyəcəm. Təsəvvür edin ki, mənim hər gün qalxıb çıxdığım pilləkən, mənim hər gün əmimlə oturduğum pilləkən burada dərdləşdiyimiz, danışdığımız, deyib güldüyümüz və bundan sonra gələn taxta pilləkən artıq yoxdur. İkinci mərtəbə evimiz, qalxırdıq ora, bizim evimiz, mən burada yatmışam. Orada bir çarpayı var, dəmir çarpayı. O çarpayıda biz hər gün ortaya yatardıq, birbirimizi yatıştırardıq. Burada bizim peçimiz, biz bunun üstündə kartoşka qızdırardıq. Yəni belə. Siz gördünüz farsunka, mən gördüm orada götürdüm və bu dəmir, bunları aparacam özümlə. Bizim hamamımız, bizim hər şeyimiz bütün xaraba günə qoyub. Siz adama ağır gəlir, adamın qürbuna toxunur, adamın uşaqlığını məhv edirlər. Mən çıxanda deyim, məndən soruşdu, hara gəyirsən, dedim, Zəngilana evsizliyimə gedirəm. Mən Zəngilana yurduma gəlmişəm, amma evsizliyimə gəlmişəm. Amma mən yenə də xoşbəxtəm. Bütün onsuz da bura mənim evimdir. Mən gecə səhərə qədər burada yata bilərəm. Günlərlə mənə ev də lazım deyil, çarpay da lazım deyil, qaz da lazım deyil, heç də lazım deyil, pilləkən də lazım deyil. Mənə bu torpaq lazımdır. Elə bu torpağın üstündə yatım. Əgər soruşsalar ki, torpaq sənin üçün nədir? Bana heç kim cavab verə bilməz. Kim cavab versə qeyri sənim olacaq. O, ona yalnız Allah bilir ki, o bizim üçün nə qədər müqəddəsdir və nə qədər əzizdir. Onu şeylə də demək olar, hər şeylə də demək olar, amma mən heç nə deyə bilmərəm. Mən ancaq onu qucaqlayıb orada yata bilərəm. Başqa mən heç nə deyə bilmərəm. Çox sağ olsunlar. Şəhidlərimizə Allah rəhmət eləsin, min rəhmət eləsin. Mən utanıram artıq şəhidlər haqqında danışanda ki, mən necə deyim onların adına layiq yaşayım. Mən düşünürəm ki, mən gərək əxlaqlı olum, mən gərək məsuliyyətli olum, mən gərək vicdanlı olum, vətənimi, dövlətimi daha çox sevim ki, insanımı daha çox dəyərləndirim ki, küçəmi bulamayım, batırmayım, heç nə eləməyim, ən pis, bütün pis şeylərdən imtina edeyim, bəlkə onda zərrə qədər də olsa şəhidlərin ruhuna hörmət, sevinc gətirə yaşada bilərəm. Mən qazilərimizə hamıya minnətdarlıq edirəm, valideynlərimin adından, hər şeyin hamının adından, Allahın adından minnətdarlıq edirəm. Mən də Allahın bəndəsiyəm, o hərdən icazə verir onun adından danışmağa. Mən elə bütün yaradılışın adından minnətdarlıq edirəm. Cənab prezidentimizə minnətdarlıq edirəm. Hörmətli Mehriban xanıma minnətdarlıq edirəm. Bilirsiniz, o qədər əziyyət çəkdi ki, xanım da. Yardımlar eləmək, kömək eləmək, dəstək, fond yaradırlar. Təsəvvür etsiniz, o fonda biz maliyyə ödəyirik, iyanə ödəyirik. Mən iyanə ödəyən, bir qəpik belə oraya iyanə ödəyən hər bir kəsin qarşısında baş əyirəm. Bu torpağı bizə alıb verən hər bir izin, burada olan hər bir izin, Azərbaycanlı izinin qarşısında baş əyirəm. Çox sağ olsun Azərbaycan xalqı. Dünyanın ən möhtəşəm xalqı Azərbaycanlıdır. Doğrudan da biz fəxr eləmək ki, Azərbaycanlıyıq. Çox sağ olsun Azərbaycanlı. Bundan sonra əbədi yaşamağa layiqdir Azərbaycan dövləti də, Azərbaycan xalqı da, Azərbaycan prezidenti də. Təşəkkür edirəm, minnətdaram. Biz Zəngilanın işğaldan azad olunmasının bir illiyində elə Zəngilan sakininin təəssüratlarını eşitdik. Diqqətiniz realda olsun. Müdafiə